terem tələsik məşvərətdən sonra şov iştirakçıları üz tutdular Namibiya səhrasına. Çünki orada onları ilk ekstremal tapşırıq gözləyirdi. Smart komandasının vəziyyəti artıq yaxşı deyildi. Çünki çəkiliş məkanına çatar-çatmaz, Nurlan Əzizbəyli kvadratsikla minməkdən çəkindiyini dilə gətirdi və tapşırığı yerinə yetirməkdən imtina elədi. Bu isə Smart'ın nümayəndələrinin üzərlərinə iki qat məsuliyyətin düşəcəyindən xəbər verirdi. Onu da deyim ki, ay Nurlan, döyüşdə tapşırıqdan boyun qaçırmağa görə adamı ən azından yerindəcə güllələyirlər. Hamı bilirdi ki, burada hamımız yanı çadırlarda yaşayacaq və müqavilədə oxuduğumuz bütün şərtlərə əsasən hərəkət edəcəyik, onların qaydaları ilə gedməlidir. Bir ki, nüanslar da oldu ki, onlar da haradasa ağla batan şeydir. Yəni ki, belə bir şovda hər bir şey ola bilər. Ekstrem reality show'nun ilk ekstremal tapşırığını həyata keçirəcək iştirakçılarımız kvadratsikllarla müəyyən olmuş məsafəni ən tez qət edən komanda günün qalibi olacaq. Və həmin komanda bu gecə yüksək səviyyədə şam yeməyi və içkilərlə təmin olunacaqlar. Digər komanda isə elə bu gecə ac və susuz qalacaqlar. Beləliklə, hamıza uğurlar, başladı! Tamaşaçılar, Bəyanət İsmailov hal-hazırda Kemal Cenk işləni qalanlayıb. Baha görək, bu mübarizənin sonu neylə nəticələnəcək? Bəli, əziz tamaşaçılar, Bəyanət İsmailov startı necə götürdüsə, elə də üstünlüyü qoruyub saxlayıb. Baha görək, növbəti iştirakçıya kvadratsiklı təhvil verərkən digər iştirakçı bu mücadiləni, bu üstünlüyü qoruyub saxlaya biləcək. Aygün Kazımova. Aygün Kazımova start verdi. Aygün Kazımova və Günel Ələkbərova. Aygün Kazımova hal-hazırda irəlidədir. Smart komandası hələ ki üstünlüyü qoruyub saxlayır. Günel Ələkbərova marşrutu düzgün təyin eləməyib. Yəqin, biz danışarkən o öz kaprizləri ilə məşğul olub. Aygün Kəzimova hələ ki üstünlüyü qoruyub saxlayır. Hörmətli tamaşaçılar, həqiqətən də qumda kvadratsikl sürmək çox çətindir. Görürük ki, komanda iştirakçıları, Erayva Smart komandaları çox narahatdılar. Baha görək, bu narahatçılığın sonu hansı komandaya gülər üzlə nəticə verəcək.
nədənsə hər iki xanım iştirakçı uzun məsafə qət edirlər. Deyəsən, kvadratik laynasından xoşlarına gəlir. Amma onu da qeyd edim ki, burada vaxt məhdudiyyəti var. Artıq vaxt itkisi komandanın məğlubiyyəti ilə nəticələnə bilər. Aygün Kazımova yenə də Smart komandasından irəlidədir. Və Günel Ələkbərova Eray komandasını təmsil edir. Nadir Qafarzadə Smart komandası yenə də irəlidədir. Baha görək Məlik Kələntərli və Nadir Qafarzadə mübarizəsi nə ilə nəticələnəcək? Əzəmin rəsələr, nədənsə kvadratikl yarışında Smart komandası üstünlüyə ilə qoruyub saxlayır. Baha görək bu üstünlüyü gözə aparacaqmı digər komanda üzvləri? Bu üstünlüyü qoruyub saxlaya biləcəklərmi? İlk dəfə minərək belə bir şəraitdə kvadratikl sürmək sürətlə böyük bir məncə buradakı şəraitə görə qəhrəmanlıq. Baha görək Məlik Kələntərli yoxsa Nadir Qafarzadə sınaq xəttinə çatacaq. Nadir Qafarzadə azca da olsa üstünlüyü itirdi. Lətafət Ələkbərova və Rüfət Axundov. Deyəsən, Lətafət Ələkbərovla bağlı problem var. Gəlin, ümid edək ki, hər şey qaydasında olacaq. Hal-hazırda ilk tibbi yardım göstərilir.
sifət görmədin, nə oldu? Düz gəlmədi, o şeydə aşağı düşdü. Harada? İki düz düşmədi, düşdüm, özə götürmüşdüm, düşdüm. Kim matiskəli? Özü-öz matiskəli. Qaydana gördüm ki, Latəfət artıq qəzaya uğrayıb. Latəfətə yaxınlaşanda Latəfət bir neçə dəfə dedi ki, belim, vay belim, belim xırsqədi. Mənim gözümün qabağına başqa şeylər gəldi. Çünki Allah uzaq əlsin, kimi göstərməsin. Qazada əgər belə nəsə olursa, onun nəticəsi çox pis olur. Əgər belə ayaq Bugünkü gün mənə elə gəlir ki, hələ bugün başlayıbsa, mənim heç vaxt yadımdan çıxmayacaq. Görün, hələ qarşıda nə hisslər, nə ekstremlər, nə günlər və anlar yaşayacağıq biz. Çox. Problem yoxdur. Yəni oturdu, durdu elədi. Yəni normaldır. Yox, davam eləyirik. Həkim dedi ki, elə də qorxulu bir şey yoxdur. Amma ki, əslinə qalsa, Lətafət çox dəhşətli anlar yaşayıb. Kvadratsiklı düzgün idarə eləmir, kvadratsikl öz üstünə aşıb. Həkimlər baxdılar, yoxladılar. Dedilər ki, elə ciddi bir xəsarət almayıb. Amma ki, hər ehtimala qarşı rengin müayinəsindən keçməli olacaq. Yarışma davam eləyir. Bu ekstremdir. Burada xoşa gələn və xoşa gəlməyən məqamlarla ola bilər ki, tez-tez qarşılaşaq. Mübarizə davam eləyir. Smart və Eray komandası mübarizəyə hazırdır. Başla! Hal-hazırda qarşıda xanım Manafzadədir. Və baha görək finişə qədər bu üstünlüyü qoruyub saxlaya biləcəyimi? Xanım Manafzadə, Xanım Manafzadə Eray komandasını təmsil edir. Bəli, deyəsən, Eray komandası üstünlüyü ələ ala bildi. Lamiyə Rəhimova sonuncu Erayın iştirakçısıdır. Amma Smart komandasından 5-ci iştirakçı hələ də gəlib finala çata bilməyib. Mən elə gəlir ki, artıq bu yarışın aqibəti hər kəsə bəlli olacaq. Və bu arada bizə məlumat gəldi ki, Lətafət Ələkbərova hal-hazırda xəstəxanaya yola salınır. Və sözsüz ki, biz ora gedib baş çəkəcəyik və vəziyyətin nə yerdə olduğunu aydınlaşdıracaq. Nailə Dadaşova, Smart komandasının təmsilçisi. Lamiyə Rəhimova. Lamiyə Rəhimova hal-hazırda Eray komandasının sonuncu iştirakçısı. Ya artıq finala doğru yaxınlaşır. Və bu deməkdir ki, Eray komandası bu tapşırığın, bu müsabiqənin qalibi oldu.